Oğurluğu özünə peşə seçən şəxs tutulub. Mingəçevirdə oğurluqda şübhəli bilinən əvvəllər məhkumluq həyatı yaşayan şəxs saxlanılıb. O mənzildən oğurladığı 20 min manatı paytaxtda əyləncəyə xərcləyib. Qısa müddətli əyləncəsi ona həyatının 10 ili bahasına başa gələ bilər. Mingəçevirdə mənzildən oğurladığı 20 min manatı restoranlarda xərcləyən şəxs tutulub. Belə ki, Mingəçevir şəhər polis şöbəsinə şəhər ərazisində yerləşən mənzillərin birindən oğurluq edilməsi barədə məlumat daxil olub. Hündür mərtəbəli binada yerləşən mənzilə eyvandan daxil olan naməlum şəxs oradan içərisində 3100 ABŞ dolları, 10000 manat pul, müxtəlif qızıl zinət əşyaları və ev sahibinə məxsus sənədlər olan çamadan oğurlayıb. Polis əməkdaşlarının həyata keçirdikləri əməliyyat istintaq tədbirləri nəticəsində cinayət əməlini törətməkdə şübhəli bilinən, əvvəllər də mənzillərdən küllü miqdarda oğurluqlar etdiyi üçün dəfələrlə məhkum olunmuş Mingəçevir şəhər sakini saxlanılıb. O ifadəsində evdə heç kimin olmadığını fürsət bilərək ora daxil olduğunu, niyyətini həyata keçirdikdən sonra pul və qızılları götürərək Bakı şəhərinə getdiyini bildirib. Mingəçevir şəhərində mən oğurluq etmişəm. Yay vaxtı girmişəm evə, evdən boşum axtarıb tapıb pul qızıl, çamadan içində pul qızıl vardı, onları götürmüşəm. Sonra sənədləri tulladım, yandırdım, tulladım, getdim Bakıya. Getmişəm Bakıya, Bakıda da pulların hamısını xərcləmişəm, qızılları da satmışam. Əvvəllərdə 4 dəfə məhkum olmuşam oğurluqla. Araşdırma zamanı saxlanılan şəxsin çamadanda olan sənədləri iz itirmək məqsədi ilə yandırdığı, əldə etdiyi pulları isə qısa müddət ərzində paytaxtdakı əyləncə mərkəzlərində, bahalı restoranlarda xərclədiyi məlum olub. Faktla bağlı şəhər polis şöbəsində cinayət işi başlanılıb. Saxlanılan şəxsin ətrafında zəruri istintaq əməliyyat tədbirləri davam etdirilir.